Əziz və hörmətli dəyərli izləyicilər, hər birinizi xoş gördük, salamlayırıq sizləri, əziz xalqımız. Son zamanlar istər efir məkanları, istər sosial şəbəkələri gündəmi zəbt edilən, hər kəsin narazıcılığına səbəb olan, toilikin hərbçilərimiz haqqında, məhəllərimiz haqqında söylədikləri o xoşa gəlməz fikirlərlə bağlı mən də öz fikrimi bir vətəndaş olaraq bildirmək istəyirəm. Və buradan üzümü tutub Tolik, sənə söyləmək istəyirəm ki, mən bu sözü desəm də, deməsəm də, bunu bütövlükdə Azərbaycan xalqı qəşə bilər ki, sən Tolikinsən və sən tipdə olan adamların bu gün hərbçilər haqqında, çiçiliq haqqında, qeyrət haqqında danışmağa haqqınız, iqtiyarınız yoxdur. Sən özün kimsən, özün yaxşı bilirsən, onu xatda bilirəm. Çoxdaki sən tanınmış bir simasan, çoxdaki pandemeya dövründə, müharibət dövründə müəyyən fəaliyyətlər göstərmisən. Bu o deməkdir ki, sən çıxıb bizim boynumuzda oturmalısan. Bu o deməkdir ki, sən bu xalqın, bu qeyrətli xalqın qeyrətli oğlanları təqdir etmalısan. O haqq, o ixtiyar, o hüquq nə sənə, nə də ki heç kimə verilməyib. Heç kimin haqqı, ixtiyarı yoxdur ki, xalqı təhqir eləyə. Sən onu bilirsənmi ki, 44 günlük müharibədə canından, qanından keçən şəhidlərin, sağlamlığını itirən qəzilərin 70-80 faizi məxellərdən ibarət oldu. Bəs ular mı bu boyda işlərdən sonra Bu boyda hünərdən, qeyrətdən, mücadilədən sonra dünyaya səs salan o igidlərimizin göstərdikləri o şücaətin qabağında sən bu xalqı təqdir eləyəsən. Bunu kimin vicdanına, kimin qeyrətinə yazaq? Bu sualımıza kimdən cavab alaq? Bilmirsən. Tolik, sən bu gün düşmüsən ortalığa. Sadə lüqh xalqın sadəliyindən istifadə eliyib. Həm özünüzə reklam qazanırsınız, həm pul qazanırsınız, həm də özünüzü müəyyən bir kütlənin gözünə soxmağa çalışırsınız. Bunu biz qəşəh bilərik. Gedib Azərsel ilə müəyyən sosial şəbəkələrlə müqavilə bağlayıb izləyici kütləsi toplayıb Onların sizin səhifədə istifadə etdikləri konturların internetlərinin müəyyən bir faizidə sizə axır. Bunu biz yaxşı bilirik. Düşmüsünüz bu gün bir 5-6 adam ortalığa? Bir ikisi efir aparıcısıdır, müəyyənləri də sosial şəbəkələrdə fəaliyyət göstərənlərdir. Belə desevlor dildə xalqın zəhləsini tökürsüz. Mən açıq idi. Gedib hansısa bir az təminatlı söhbəti yox, e, əldən tutmaq deyil, əlidən qalır. Yaxşılıq eləmək yaxşı şeydir ki insan olan yaxşı əməllə məşğul olar. Amma gəl görək nə tər olar. Gəlin sizin gördüyünüz işləri bax qoyaq ortaya, müzakirə edəyək. Görək siz nə iş görürsüz. Hansı günü gedib, nə vaxt gedib dövlət qurumunun qapısını döyüb küllü miqdarda bir vəsait alıb ehtiyacı olan bir ailəyə, hansısa bir xəstəyə yardım etmişisiz? Olub, olmuy? Xalqdan алып xalqa vermisiz. Əlinin papanı, vəlinin başına, vəlinin papanı, əlinin başına qoymusunuz. Burada bir artıq bir iş görməmisiz. Biz sülsevər, biz yardımsever, qonaq pərver, yüksək insani keyfiyyətlərə malik olan, ürəyi də yuxarı kimi olan bir xalqıq. Eyni zamanda da qeyrətli bir xalqıq. Sən orada müəyyən bir çəkiliş paylaşanda Çimliyindən aslı olmayaraq hər kəsi bir ürək ağrısı tapır. Hər kəs içində bir narahatlıq keçirir, cibindəki 2 manatın 1 manatını məcbur olub öz balasının boğazından kəsib ora yardım edir. Ayrı burada nə eş görürsüz ki? Xalqı əziyyətə salmaqdan başqa. Sizin gördüyünüz işi mən o zaman yüksək qiymətləndirərəm ki, siz xalqın taftalanmış haqqının, hüququnu bərpa eləyisiz müzahidə aparırsınız. Gedib dövlət qurumlarının qapısını döyəsiz, dövlət məmurlarının qapısını döyəsiz ki, bax bu ehtiyacı olan bu ailəyə, xəstə olan bu vətəndaşa buyur yardım elə. Bunu siz eləmirsiniz. Düşmüsüz xalqın canına, təzə söz tapmısınız. Ay mənim qeyrətli qardaşlarım, qeyrətli bacılarım, buna yardım eləyin. Mən bu gün civimdə pulum yoxdur, mənə ora 1 manat yardım etmirsiniz, onda belə çıxır mən qeyrətsizəm. Siz onu bilirsənmi ki, o yardım eləyənlərin içərisində ora 3 manat, 5 manat, 1 manat pul atanların içərisində elələri var ki, ceydi. Üzr istəyirəm ifadəmə görə. Elələri var ki, fahişədir, öz bədənini pula satır. Bu onda belə çıxır ki, bu bizim qeyrətli qardaşımız, qeyrətli bacımızdır. Bu imanlıdır. Sadəcə olaraq kimliyindən asılı olmayaq insandır. Baxır, ürəyi dözmür, civindəki pulun 3 manatın, 5 manatın ora yardım edir. İstəyirsən qeyrətli olsun, istəyirsən qeyrətsiz olsun, fərqi yoxdur söz yox. Bizim xalqımız qeyrətli xalqdır. Hətta mən deyirəm ki, dünyada ən qeyrətli xalq elə bax bizik. Bizim o qeyrətimiz olmasaydı, biz 44 günlük müharibədə o buydə ərazini ala bilməzdik. Şuşaya sən onu təqdir elədiyin o məhəllələr var, Şuşaya nə asfaltla, nə də göydən helikopterlə gəlib düşmüyüklər. Sən onu bilirsənmi ki, sən o təqdir etdiyin məhəllə bir-birərinə çiyinlərini verə-verə, bir-birinin əlindən tuta-tuta, siçimlə çıxıblar Şuşanı, azad eliblər işğaldan. Bu qeyrət, bu hünər, bu şücaət bizdə olmasaydı biz onu əldə edə bilməzdik. Bəli, biz qeyrətli xalqıq. Amma xalqın da sadəllüyündən istifadə eləyib. Nə xalqı təqdir eləmək olmaz, nə xalqın zəhləsini tökmək olmaz. 44 günlük müharibədən sonra Bizim bəzi müğənnilərimiz çıxıblar meydana. Gedib hansısa bir şəhid ailəsinin, hansısa bir qazinin toyunda yarım saatlıq fanoqramla ağızların ayırıb yumurlar, bir ayda bərdənəyinə efirləri, sosial şəbəkələri gündəmə zəbt edirlər. "Getdim fulancanın toyuna pul almadım. Fulan qazinin toyundan pul almadım. Sən indi çıxmırsan ortaya. Amma bax mən şəxsən mən Emin Tofiq oğlu Un ildən artıqdır mikrofon əlimdə, bədii qiraətçi kimi, məclis aparıcısı kimi, toylarda, el şənliklərində fəaliyyət göstədirəm. İndiyənə qədər un ildən artıqdır. Nə bir şəhid ailəsindən, nə də bir sağlamlığını itirmiş qazidən mən pul almamışam. Siz həm hələ indi başlamısınız. Yarım saatlıq gedib orada fonoqram ağzı zərif, yumuş bir aybərdənə də zəmatın zəhləsini tökürsüz. Nə böy iş görürsüz gün? Bu sənin uğrunda canından keçirib, sağlamlığından keçirib. Sən də yarım saat vaxtından keçirsən də. Nə böyük görürsən ki? Nədə xalqın hərə bir tərəfdə zəhləsini tökür. Mən də indiyənə qədər tanıdığım, gördüyüm, ehtiyacı olan çox ailələrə imkanım daxilində yardım etmişəm. Amma bir dəfə olsun mən onu çəkib reklam etməmişəm. Ona görə ki, o Qurani Kərimdə də var. Dir sağ əlin verdiyini sol al bilməməlidir. Nə iş görürsən gör Allahın xatırı gör. Mən reklam üçün, reklama xatir iş görmürəm. Allahın xatırı iş görürəm. Mən şəxsən bax mən əmin indiyənə qədər nə bir şəhid ailəsindən, nə bir sağlamlığını itirmiş qazidən pul almamışam, amma reklam da elənməmişəm. Amma siz özünüzü reklam edirsiniz. Eləyə bilirsinizsə, əgər biriş görə bilirsinizsə, xalqdan alıb xalqa verməy Oğul deyərəm sizə onda, sizə bax onda oğul deyərəm ki, gedin dövlət qurumlarının qapsın, döyün, xalqın taftalanmış haqqını, hüququnu bərpa eləyin. Pandemiya dövrü Azərbaycan dövləti bax deyim biləsiz, 80 ölkəyə yardım elədi. Amma öz ölkəmizdə, öz ölkəmizdə fond yaradıb iyana yığdı. 190 manat yardım eladı, onda birinə verdi, beşinə vermədi. Müəyyən adamlara verdilər. Bu gün Azərbaycanda müəyyən fondlar yaranıb bir neçədənə iyanə yığmaqla məşğuldular. Qardaş, bu xalqın şəhidinə, bu xalqın qazisinə, yetiminə, yesirinə, əlsizinə, ayaqsızınə, xəstəsinə, sağlamına xalq özü baxırsa, bəs bu dövlət nəyə baxır? Dövlət nəyə xidmət eləyir? Bu ölkənin 6 da üstü də sərvətdir. 11 iqlim qurşağının 9-u burdadır. Hara tərpənzsən sərvətdir. Bəs bu sərvət kimə xidmət eləyir ki, bu xalq özünün içində ehtiyacı olanın özü təmin eləyir. Bu gün bu dövlətin uşaq pulusu yox. Sosial müavinəti, sosial yardımı, sosial pensiyası yox kəsdilər. Yüksək maaşlı, yüksək pensiyası yox. Yüksək iş yerləri yox. Becharçılıqdan cəmiyyət narkomaniya, oğurluğa, əyrilliyə sürüklənib, fayşəliyə sürükləninib gedir. Vaxt deyə bilirsinizsə, çıxın bunu deyib. Deyərəm onda oğlusunuz. Yoxsa nə də çıxıb orada ay mənim qeyrətli qardaşlarım, qeyrətli bacılarım, buna yardım eləyin. Sabahda elədiyinizi qayıdcı cəmaatın başına taqıldadırsınız. Yüksək bir iş görmüş adam kimidir nə eləmin nə də cəmaatin başına taq qıldatmayın nə də cəmaatin zəhləsini töküb nə də ki müəyyən məqamlarda xalqı təhqir eləməyin ehtiyac deyil yenə deyirəm eləyə bilirsənsə çıxın ortalığa xalqın taftalanmış haqqını hüququnu bərpa eləyincə din dövlət qurumlarının qapısını döyün alın verin xalqa yeri gəlmişəm qoy bax bunu da deyim siz dəyə bilmirsiniz amma mən deyirəm 44 günlük müharibədə sağlamlığını itirən o qazilərə, canından keçmiş o şəhidlərə 18 yaşına qədər bu dövlət bir manat pul verməyib. Bu dövlətin bir dəfə yadına düşməyib. Sovet hakimiyyəti dağılanda, torpaqlar islahatlara gedəndə dövlət xalqa torpaq payladı. Ailələr var ki, 70-80 sot torpaqla, 1 hektar torpaqla 7-8 nəfər ailəni saxlayıb. 5-6 dəna 5-6 nəfər, nə bilim 3, 4 nəfər qeyrətli oğullar. Bax, Oşşanı azad etməkdən ötəri qeyrətli oğullar yetişdiriblər öz güclərinə. Bir qarnı ac, bir qarnı tox. 18 yaşına qədər Oşşanı işğaldan azad edilən o oğullardan bu dövlətin xəbəri olmuyub. Bax, dəyə bilirsənsə çıxın bunu deyin. Yo, dəyə bilmirsənsə bu xalqın zəhləsini tökməyinsən can. Məndən sizə bu qədər Mən bir də inanıram ki belə bir belə də hətta cızığından çıxmış yolun azmış hansısa bir adama rast gəlməyəcək bu ölkədəki bu xalqi təqdir eləsin. İnanıram ki da bir də olmaz inşallah. Çox sağ olun.